Polo, sənin başın xarabdır. Sən bilmirsən biz kimin adamıyıq, kimlərdənik. Sən bilmirsən qardaş, lotşəmi. Polo, nə qarsansan? Mənəm, dayın, dayın. Mən səninlə bir yerdə çiyin-çiyinə vuruşmuşuq ki. Sən mənə aparmaq istəyirsən üç tərəfinə. Ayıb da, bir yekə kişisən, yekə adamsan, adam balasısan. Polo, buy. Amma mənə dəxlisi yoxdur, yalan səninlə çiyin-çiyinə vuruşmuşam. Harda gəzmişəm, nə qarmışam. Keçmiş zamanda idi. Qaqaş, nə oldu ana, dünənləri gəldim sizdən kömək istədim. Canavarım mənim, nə tez gəldin ana, gözə görüm söhbət edin. Yəni, iki dəngəlisində soxdun özüm ortalığa, keç görüm arxaya. Girişən bax ana, eləcək bir əşi kimi girən ana, yavaş ol. Mənə heç bir dəxlisi yoxdur dayı. Sən mənim qabağında, ala mən rəisəm ana, sən mənim qabağımda durub kiçəkən zadı qaldırırsan. Sən mənə saymamazlıq edirsən, mən səni deyirəm çəşqınağı saxla. Saxlamırsan, ağzını cıracam, sən xeyri yoxdur ana, hamınızın ağzını cıracam. Şun, qaqa, bundan sonra heç kimə keçən zad yoxdur qardaş. Şun, başladıq ana biz. Sənül başladı. Gəl görüm ala, Şəbistan, balıqçı. Sənin zibillərinin namısı, sənin zibillərimi görən bizim uşaqlarımıza da əziyyət verir. Ala qaqa, belədir, ala qoxusundan, ala lotşəmi gəlib sən qaqa, qoxmalılar, xeyri yoxdur sənin. Gəl görüm. Tamam lotşəmi gəlləm, gəlləm. Gözə qaqa, ay mən bunu da sürə bilmirəm, çox bək gedir deyəsən bu. Tut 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 qaqa, tut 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 bir dənə reskritsun, ay bir dənə reskritsun, qaş gir içəri, gir içəri, gir içəri. Əbala etmə, eləmə, yekə adamsan. Mən sənə deyirəm ki, qardaş, bizim maşındır da balıqçının maşınlardır qardaş. Sən az sürmüsən, az şəkər qaldırmısan. Az cavanlıq eləmsən, yekə oğlansan, dəymə bizə, sənin canı dəymə bizə. Qardaşımsan, bırax çıxım gedim. Ana qardaşım zadını deyirəm, ala Allah eləməsin, ala sənin qardaşın oğlum, buy. Şeylə, aç gönüm ala, birbaşa ştrafnoya təmin olunmalıdır. Lider disk misk, sonra nə deyirlər ana buna, penedo qaqaşım. 50 min dənə haqqa veriblər maşına, konstruksiyaya dəyişiklik. Yolda da haqqa veriblər, lişeniyə prava götür yazdı. Sənə bir il maşından sürməyi cəzalandırıram ala, bir baxışım sənə prava zadını alıram əlimlə. Əlindən daha doğrusu. Qoy görüm alan olsun ama. Tamam qaqam, tamam. Ay bunun başı dönüb özümə, beyni çönüb bunun özümə ölüm. Deyirəm dəymə də indi biz sənin tanışların da zaddı belə. Deyirəm fərqi yoxdur qaqam. Tanış da olsa yəni bunların ağızlarını cıracam deyir. Mən dedim nə qarsan elə mənlik bir şey yoxdur. Ay bala göz görə 07-ni apardı. Mən səni beləncinə böyütməmişdim axı lotşəmi. Mən səni belə böyütməmişdim bala. Ola sən kimsən ola bilməyə böyüdəsən. Ola mən səni birdən işə yaxın qohumuna amala sən ola mənim sənin canım. Mən VSF-dəyəm qaqa. Şun. Siz mənə dəstək olmadınız. Mən də sizə dəstək olmuram. Davay apar ştrafnoya. Basketdün ala ştrafnoya. Davay. Qoy belə. Baxmayacam ona yaxındı, qohumdu, tanışdı, nə bilim ala qardaşdı. Hamısını basacam ştrafnoya. Hamısını. Bala. Bu da yaxşı da. Qadan alım sənin bala. Şey eləmədən indi. Özün bilirsən də tab məzələnməyi qutar da. Bırax, bırax çıxaq gedək evimizə, eşiyimizə. İşimiz gücümüz var. Bala deyərəm indi köməklik eləyərlər sən. Narahat olma. Yekə adamsan, adam balasısan, buy. Hala özvü cırıb dağıtsın, nə qardaşım. Dayı, qardaşım ne Allah eləməsin, hala. Özvü cır dağıt, istəyirsən, hala kimə zəng etsən, hala balıqçıya zəng elə, gəlsin bura, qaqa, xeyri yoxdur, hala. Tapışırıq verilib, qaqa, yuxarıdan vəzifədən tapışırıq verilib, maşın birbaşa ştrafnoya təmin olunmalıdır, pşu. Götür maşını, damayı sür getdik, cır ananı. Lan hamısının ağzını cıracam, gözə görüm ala, otur maşında. Sür qardaşım, sür getdik, sür, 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 bas, bas, bas. Bunları çox üz vermişəm mən, elə bilinən ala belə də olmalıdır qardaşım. Elə olmayacaq prostan, başqa cür olacaq bundan sonra qaqa. Yəni mən ki, bunlar ki mənə dəstək olmadılar, kömək olmadılar, bunların ağızlarını cıracam. Ondan sonra hiss eləyəcəklər ki, notu şəmiyə ümumiyyətlə səhv eləmək olmaz. Ala istəyir əmin adam olsun, istəyir fərq eləmir, kim olur olsun. Sür getdin. Tamam qaqa, tamam. Hara, hansı tərəfə sürüm? Ağ şəhərdəki ştrafnoya sür, ala ağ şəhərdəki ştrafnoya sür. Bas, bas, bas qaqa. Birbaşa ağ şəhərdəki ştrafnoya. Görüm sizin gücünüz çatır ala ağ şəhərdə ştrafnoydan maşını çıxartdırmağa. Başvur üçün dör, bilirəm, indi balıqsa haradasa nəsəyə nəsə eləyə bilən. Qaqa, mənim birbaşa tapşırığımdır. Bala, eləmə, getmə, bala, bala, xahiş eləm səndən. Balıqçı ağzına gələn deyəcək mənə. İcazəsiz götürmüşəm olsa maşını. Bala, getmə, xahiş eləm, getmə, bala. Canın da çıxsın, dayı, sənə canın da çıxsın. Sənə bu da ağızdır, yalan, sənə bu da ağızdır. Sür, ala, sür ştrafına yaxşayar, ala. Şəni, bunların hamısının ağızlarını cırın mən. Ağılları başlarına gəlsin, ala. Sənlərin şəxs olsun, ala, qaqa. Bundan sonra, qaqa, mənim beynim sönsə, mənə saxlamaq qeyri-mümkündür, özünüz bilirsiniz, ha.
Nə saxlamsan, sür get lan adam bu bu. Ha. Tamam qaqam, şey koordinasiya vururdum. Vezdə koordinasiya vururdum. Ona görə gözlədim biraz. Sür getdi qaqam. Bu da çətindir sürmək özüm önüm. Çətindir bunu sürmək. Ha, balıqçı, maşını apardılar balıqçı. 07-ni apardılar bala. Ha, lotuş həmi gəlib bizim məhəllədə konkret qan eləyir. Qan eləyəcəyin, yox, narahat olma. Bundan sonra vapşi başqa cür olacaq. Sənin bundan sonra vapşi yana. Sənin də bundan sonra baxmayacağam. Ona yaxındır, yaxındır kimdir? Ona dost tanışdın. Gözcün üçün yüz gəlinəm mən səni. Hürmətsizliyə qarşı hürmətsizliyə yenilmək lazımdır. Başqa cür mümkün deyil. Qaqam, maşını da çıxartmışam. 1-2 günə qəşən yarış olacaq. Drift yarışı. Ona görə indidən maşınlarımızı tam şəkildə hazırlamağa çalışırıq. Yarışda biz iştirak eləyəcəyik. Araşdırmacı ilə yarışçı. Mən araşdırmacı olaraq BMW F30 götürmüşəm MTK-lə. Aa, bu kimdir qaqa? Deməli qaqam, bu da burdadır. Koordinasiya verdilər ki, araşdırmacı burdadır. Sən çıx, bir dənə buralardan fırlan içəridə. Bir dənə çıx bayana gör qaqaşın sənə nətər. Hopstop eləyib götürün alan. Hopstop eləyib götürəcək ha birbaşa. Qaqam, nə məsələdir belə? Bu polislər zatlar yaman dadanıblar bizim məkana. Və balıqçı dedi buralarda polis zat olmayacaq. Nə məsələdir belə? Nağarıblar görəsən. Bu niyə durub orada baxır? Yəqin ki mənim təlimimə baxır da bu. Məndə nə isə çox şeyləmirəm. Bu təlimimi eləyim. Maşınımı driftimi ayarlarını ayarlamağa çalışıram dostlar. Oy da vurdum maşını, vurdum. Kirbun başına. Aa, bunun peridokuna zatına bax. Buyn. Bunun peridokuna bax, pnevmasına bax. Qəşəng. Gəlin sən indi konstruksiya dəyişini. Valla bunlarda zavod pnevmazad olmur. Valla bu zavod pnevma olmur qaqaşım. Sonradan qoyulmadı hə bu. Gəlin sənə görə ağızı vızırım o əlavə pnevmaya görə qaqam. Kim nəyi cəzə almışsan la sən? MTK-də nə vaxtdan ala pnevma olub ha kişi? Amma vitdidir ya qaqam. Yəni vitdidir. Mənim üçün fərqi yoxdur la vitdidir, nəylidir ya. Sürə də bilmir sən öz yanına elə o ayına beynə mızıqlaşır. Bu sürmək o deyil axı, sürmək başqa cür onun qaqam. Nəsə eləməyə çalışdın, yox, alındıra bilmədi. Hə, araşdırmacı, qəşəngsən, qəşəngsən. Biraz da yüngülcə sağlı solu yaxşı götür. Ayarlamağa çalış ki, biləsən sən sağdan dönürsən, soldan dönürsən, maşının riqlovkasını dəyə götür. Bax, dönə bilmirsən. Sən yarışda uzatsın belə bir sıxmasın. Düzgün, düzgün. Gir çəri, gir çəri. Yox, fırlada bilmirsən, qaqam. Sən fırlada bilmirsən. Fırlatmaq biraz daha rahat olur da yəni maşını. Yaxşı sür, yaxşı sür. Ay, 4 çəkəri qoşmusan, isə xəbərin var ki, maşın 4 çəkərdədir, qaqam. Bunu arxa çəkər elə, qaqam, arxa çəkər elə. F30 da F30 ya, qardaşım. Yəni vit desən bu F30-da, qaqam. Disk çəkər desən, baba, nə oldu buna? Oturdu ya, yenə maşın yenə, oturdu maşın yenə. Sən indi riqlovka ver, qaqaşım, mən səni gözləyirəm. Yarışçı, İndi ayarlarım düzəltdim, indi görüm həqiqətən də sən dediyin kimi sürə biləcəm bunu. Aa, döndü ya qaqam, döndü, sən öl döndü. Qəşəy döndü özə. Qəşəy qaqam, qəşəy, beləcəsinə davam elə, belə davam elə. Normali döndərməyə çalış. Ala yavaş yavaş, yaxşı qutardın sən öl, qəşəy qutardın. Qaqam, F30-un vidi var da yəni, F30-un həqqi də vidi var ha. Yəni F30 da sırf kruz kimi yəni vidli maşındır. Kruzun kuzası boydadır. Amma motor da yəni motordur da qaqaşım, yəni motor həqiqətən də çəkən motorlardan biridir. Babatda benzin yeyir ha bunlar. Qaqam, şey eləyə bilmirəm, bunu riqlovka verə bilmirəm, ayarlarını dəyişmək lazımdır ya bunun. Götür. Ay yox, yox, dönmür, yaxşı dönmür bu. Mən keçən dəfə bunu normal sürməyə çalışdım axı, nəsə alındıra bilmirəm, alındıra bilmirəm qaqam. Qəşəng, baba, ideal dönüş. Normalli. Hoppa, ala vurdun arxasını dağıtdın, məzələnmə də. Aa, düzgün döndər sən canıbını. Qaqam, çıx, avtoşluq elə, narahat olma, avtoşluq elə qaqam. Səni izləyirəm, ana mən, səni izləyirəm. Harda olsan, çağır məni, mən gələrəm, tutacam səni, fərqi yoxdur. Balıqçının bütün sastavına, bütün sastavına, balıqçının özünə qədər, qaqaşım, sən öl tutacam bunu. Hamısının ştrafına basacam, qaqaşım, bunların taslarını nədirsə, hamısı ödənməlidir, başqa cür mümkünatı yoxdur. Kömək eləmirsiniz, qaqaşım, pulunuzu alacam sizin, sən öl pulunuzu alacam sizin. Nədir sən qaqa, verməyəsiz pulunuzu, söktürəcəm, ala bu pnevmadır, nə bilim, nədir, MTK-dir, M-qazandır, nə ürəyimiz istəyir, hamısını söktürəcəm, sən öl. Qaqam, bundan sonra heç kimə stuk yoxdur, yalan, stup eləməyəcəm heç kimə. Gəl görüm, ala, canavar, yandır görüm, ala, miqalqanı. İt kimidir, ala, dəniyə bağ, hoppa. Qırmızı gözlərini və qurban sənin, qaqam. Qaçma, ala, qaçma, dayan, adam uşan, ara qaçdın sən, ara qaçdın, qaqam, ara qaçırsan. Bizdən qaçış yoxdur, yalan, sənin bizdən qaçış yoxdur. Bizdən qaçış ömür boyu ola bilməz. Ola, inoplanet. Ay, qaqa, arxamca polis çıxıb, dedilər burada polis olmayacaq, sür qaqam, sür getdik. 2 dənə BMW yan-yana durub, həqiqətən də. Yavaş-yavaş qaqam, yavaş-yavaş. Səncə problem yaranmasın qaqam. Hüseyin balıqçı maşındır, bu sonra problem yaradacaq mənə. Sür qaqam, sür. Qaçma dayan, adı onuşan.
Gəlib tutanlar səni, ştrafnoya basanlar səni, qaqaşım. Nə tərk edin, səni nə tərk edin, hoppa. Normalni döndərdim, normalni döndərdim, bas getdi ala, mənim də prim nokum var ala. Ala mənə olar qaqaş, mən reisəm ala, siz kimsiz ala, saxla görüm ala burda, Şəməldəy. Hara qaçasın, bax hara qaçasın. Sənə deyirəm çəşkınağda saxla, sən kimsən axı məndən qaçırsan, kimsən ala sən, kimsən. Aya qaqam maşını tutdular qaqam, balıqçının maşını tutdular. Qaç qaç, qaç, qaç şeylə, arxaya ver, qabağı ver. Ala hara arxaya qabağı versin ala, çək dəyən gözlə görüm, sənin başın getdi tərtəmiz. Nəsə pneumu aşağı salım, peridokumuz adımı bilməsinlər. Qaldır qaldır bunu normal səviyyədə saxla. Qoy şey olsun, zavod vəziyyətində olsun. Bir damcı aşağı bas, bir damcı yüngülvari. Hop, ala çox basdım aşağı. Ay, da zibili çıxdı. O polis saxlayanda reskənin bu şeyə dəyir ha. Dalni bilijniyə. Bax mənə nə oldu ya? Ola ola. Mənim telefonum parçalanıb ki ala. Sənin mənim telefonum parçalanıb qaqaşım. Oha, şir olur ala. Bir gözü yaralanmış ala. Mənim də maşınım ona oxşadı ya ala sənin. Ləzzətli duruşdadır ya bu dəqiqə özüm ölüm ala. Uydan qaqam. Sənin mənim maşınım görəndə bir şey qorxuram ala, əməlli başda adam çəkib qırağına saxlamaq istəyir. Buna bax, əskəbi baxır ala. Bu da bir də yaxşıdır yan, amma sən deyən on qədər deyil. F10-un baxışı başqa deyil qaqam, sənin F10-un baxışı başqa deyil. Hə qaqam, gəldin indi zurnanın zırtdiliyin yerə qaqaşım. Sənin başın həqiqətən də gedib, mən tapışırıq verəndə sən niyə saxlamırsan? Çıxar sənətlərini təqdim elə görüm mənə. Mənə sənətlərimi təqdim elə. Düş maşından aşağı vapşayım, düş bas bayrağı. Sənin gicliyin susan, sən öldürürəm gicliyin sus. Özüm önüm. Balıqçıyın. bu iyi, bu imkan vermədi. Yalım asqıram, mənə düşünüm danışım. Sağ ol, sağ olun, sağ olun, çox sağ olun. Mənim üçün biraz gicliyin tutun, xəstiyyəni tutun, deyəsən mən səni. Bunları mənim başımı xarab elədilər təmiz. Gəl görüm balıqçıyın, gəl görüm ala, gətir maşını tez ol. Canavarım mənim, canavarım, dəlim mənim. Geçin, hoppa. Bir dənə arxasını ver bura, arxasını ver bura. Nə qədər bunların maşınları var ha? Hamısı axşayanın ştrafın oyunda olacaq sənin. Hamısı axşayanın ştrafın oyunda konkret karşov olacaq lan. Konkret rofşopdur nə bilim ala, ondan da maşınlar yığılır ha, bahalı maşınlar. At ora. Lotuşəməmi xahiş edirəm səndən qaqam. Yəni özün bilirsən də bu maşın mənim deyil, balıqçı mənə əmanət eləyib. Yarış keçiriləcək, xahiş edirəm məni burax da, burax çıxım gedim qurban sənə. Mənim nəsə problemim zadım yox idi axı sənə qarşı. Ha biraz oğlan olun ala. Biraz oğlan olun sənin. Arada bir dəstək olmaq, kömək olmaq kişilikdəndir yana. Siz beləlisini elədiniz qaqaşım. Siz mənə qarşı hörmətsizliyin eləsiniz. Mən sizə qarşı hörmətsizliyin 50 min qatını eləyəcəm. Sizə 50 min qat hörmətsizliyin eləyəcəm. Baxın görün bundan sonra lotuş əmiyə, ilişmək, dolaşmaq, ona səhv buraxmaq necə şeydir. Balıqçı sən də maşını düzgün otuzur da yerində də ha. Bir dənə maşını düzgün oturamırsan yerində. Bason qabağın aşağı, arxasını bağlasan, peridokunu qalsın. Aparım şutran istəyən qaya salanda deyəcəm qaqaşım, maşının peridoku var. İnamarkaya adam penedok verən ala, buyun. İnamarkaya adam penedok verən ala, yəki oğlansız. Özümdə də basın qalın bana, bir dəmcə bu başlaşan, basışan, zibini çıxacaq. Oy, canavar, MBM və adaptiv LED ama, oy, don qaqam. Bir gözü də yoxdur, ala yüngülvarı əzildi mən maşınım. Qardaşımsan, lotuşəmi, xahiş edirəm səndən, yəni keçlədin, cavan uşağıq da. Özüm bilirsən ki, yarışsat da olacaq, yəni mən icazı ver, çıxım gedim də qaqaşımsan. Eləmə, problem yaratma da mənə, xahiş edirəm. Aa, problem zadı yaranmayacaq, sən narahat olma. Sənin maşındır ki bu. Bas, bas geçsin qaqam, sür geçsin. Apar bunu ştrafına ya. Hoppa. Bir maşa axşayanın ştrafına oyunda qaqaşım. BMW-dir şahdır bu. Bizim yanımızda ama şahlıq zadı yoxdur ya lan özüm benim. BMW qaqaşım, şah maşındır. Sadəcə baxır kimə şahdır da lan. Anlaqarsan ha, iki təkər qaldırma. Mən düşü gicliyim ama düzgün danışa bilmirəm səni. Normal apar qaqam, normal apar. Apardın vurdun, aa badım zandığa atmadın uzaldın. Cəmatın maşındır. Gitsən sən bala, ben etsin maşın sürənlər. Aa, otur görüm ala bunda, otur. Davay getdi yobursun yarışçının yanına ala. Hamımızı bir bir qaqaşım. Bu oğlan hamımızı bir bir tutub aparacaq içəri. Xeyri yoxdur. Hamımız bir bir mənim axşamərdə ştrafın oyunda olasın ala. Başqa cür mümkünatı deyilən bir şey yoxdur yana. Sənin koordinasiya verin, yarışçının maşını tapmaq lazımdır. Canavarım mənim, canavarım. Qəşəng sənin. Bir gözün yoxdur qaqaşım. Amma bir gözsüzdən çox dəli kimi baxır ha. Özüm elim. Alın yavaş yavaş. Ehtiyatlı ol. Gəlib duracaq burdan qədər. Sənin o timsah olur, suyun qırağında dayanır ha. Ver gönüm ala gönməsən yanına. Pon basacağım aşağı. Timsah kimi qaqaşım. Timsah kimi duracaq burada sənin. Ben arxaya, ben arxaya ver. Gəl dur gizlən burdan. Hoppa. Salamat.
qəşəng. Bas ponla sağa aşağı. Bas, yuxarı aşağı bastın. Qabağını da bastın aşağı. Gizləndin burada. Şon. Gəl indi burada nə qədər adam var. Hamısını bir-bir. Qardaşım, aparacam ştrafını. Sonra deməsin ki, Allah şəmi öz vəzifəsindən istifadə eləmədi. Siz özünüz istədiniz. O məndə bir şey yoxdur. Sənin siz özünüz istədiniz məndən ki, belə bir hadisə başımıza gətirsinlər. Elə narahat olmayın. Balıqçı dinlər. Balıqçının adamıyam qaqa. Mən balıqçını tanımıram. Ana məni fərq eləmir ala. Kimin adamı olursan ol qaqa. Mənim yanımda heç kimsən. Sənin mənim yanımda heç kimsən. Bi. Ya Hero ya da Mero qaqaşım. Hoppa, bu da yarışçı. Aa, öz köhnə maşını gətirib ha. Sənin köhnə BMW-yə bax. Nə qədər BMW var ala qaqa. Sənin nə qədər BMW var? Driftdə qaqa BMW yanır da qaqaşım. Sənin BMW ilə yəni gedən maşındır da. Əgər sürüş istəyirsənsə qaqaşım BMW sürməlisən. Bunu sürməyinə zadlama. Aa, gözü görüm ala. Sənin qəşəng yığıb ha deyəsən. Sənin tanazdır ya qaqam. Paltarına zadına bax, yarışçıyam ha. Qan eləyir, ala qan, qan özümünüm. Gözdən yarışçın, gözdən. Sən indi bir dəqiqə sən çıx bayraq, qaqaşın sənə bir dəqiqə aparsın çəniyə, axşamın ştrafını oyna. Görüm ala eləncəsinə, həqiqətən də qaz verib elə fırlada biləsən bunun arxasını. Ola səsinə zadına bax, qaqam bunu. Xorxor zad qoşdurub. Yox, xorxor zad qoşdurub sənin. Əlavə konstruksiyaya dəyişikliyin var. Qabağında LED med var, qaqam. Sənin qabağında LED var. Drift zad eləyir. Düzgün yolun qırağında deyil, sənin deyirəm yolun qırağında bu drift eləsə sınaz yani 6 sekund bunu tutup apanardım çəniyə. Yarışçı. Balığa yarışçı. Bu lotu şəmik gəlib bütün bizim maşınlarımızın hamısını basır ştrafına ya. Qaqam sağva solva yaxşı bax problem yaranmasın. Bax maşınların hamısını bir-bir tutuzururlar. Əl lotu şəmi gəlib konkret qan eləyir hər tərəfdə. Gör, oralarda görmürsən lotu şəmini. Deyəsən qabaqda bir dənə qara maşın var, amma bilmirəm. Görə bilmirəm onu dəqiq. Yaxşı, yəni şey var, daş var burada. Bala, daşə bilmirəm. Elə ki, səni tutmasınlar. Bax, bir iki günə yarış başlayacaq. İstəmirəm, bax, səni də tutub bassalar maşınıvı. Sonra gedib maşını çıxartdıramayacaq. O, dirənib, bizlə dirənib. Sən öl, bizlə düşüb o. Konkret bizlə düşüb. Sən canı maşını tutuzdurma ya. Bax, güclə bəla ilə Mayuş Suboboyda əziyyət çəkib maşını düzəldib sənin üçün. Dedin köhnə maşın olsun. Mən bunu sürəcəm sənin üçün bala. Köhnə maşını da gətirdik. Sür görüm indi nətər sürürsən. Narahat olmayı dayı, narahat olma. Mən normal sürürəm bu maşını olsuz da. Yəni xoşum gəldi həqiqətən də, yəni özüdür maşın. Ay bu nə işıqdır belənsin, adamın gözünə düşür. Yo, qəşəngdir bu, həqiqətən də yəni gedəsi maşındır. Gedəri var maşının. İdealdır yəni, konkret ideal maşınlardan biridir. Bala, durub qapının ağzında. Ay bu sən öl elə çıx ki, problem yaranmasın. Bala yaxşı. Normalini sür, qoyma. Qoyma tutsun səni, maşını bassınlar şu tərəfinə. Bax bir dənə gözümün ağının qarası. Normalini bir dənə maşınımız var. Gəldin qaqam, gəldin. Gəl, sən öl gəl. Bəssən əzin. Gəl bəri. Bassın maşın aşağı, düzət. Hoppa. 5 sekund qabağın qaldırdın, arxasını yatızdırdın qaqaşım. Normal vəziyyətdə. Qalxamızı yandırdın. 44 dt 444 BMW markalı avtomobil. Çək sağ kənarda saxla. Çək görüm ala. Ay qaçırsan məndən qaqan. Qaçıram. Eşitdim ki hamımızı tutub basmaq istəyirsən ştrafnoya. Prosta sən başın üçün 4-də lotu şəmi yarışçını tutasan. Yarışçını ya, yəni yarışçı özün bilirsən ki necə maşın sürür də. Sən belədirsən yaxşı sürürsən. Gör öz aləmində normal maşın sürürsən qaqan. Gəlin amal arxanca. Sən öl gəlin amal arxanca. Liboy vəziyyətdən liboy yerdə qaqaşım. Səni tutacam mən. Narahat olma. İzləyirəm kameralardan izləyirəm. Birbaşa səni. Sən hara getsən səni dronlarla izləyəcəm özüm önüm. Göydə konkret bir dənə normalni helikopter buraxmışam. O xaricilərdə olan ha, xaricilərdə özüm önüm. Gəl görüm ala cana var. Qəşəng. İt kimi ya, sənin iç kimi. Çək qınağda saxla ala 44 TT 444. Yanırsın, sən şu ağını çıxartdın ha. Sənin ağını çıxartdın sən. Ola, hoppa, ola, girdim özüm önüm. Yavaş yavaş qaqaşım. Çox pis qaçıran məndən. Sənin çox pis qaçıran bu. Ola fərqi yoxdur ala harda olur olsun qaqaşım. Yəni mən səni istənilən bölgədə, istənilən yerdə tutub basacağam ştrafına. Səni yox ala, istənilən balıqçının bütün qrup basını özüm elim. İstənilən balıqçının hamısını. Kasıb balıqçı. İzlə ya, kameralardan izlə onu. Sən öl, izlə görüm hara qaçacaq, hara gedəcək. Yarış paltarı geyinməklə dönün ala. Yaxşı sürücü qaqaşım. Hər yerdə maşını yaxşı sürür. Ay əfsuya qaçdım qaqam, qaçdım. Narahat olma dayı. Bala mən narahat deyirəm. İndi maşını basacaqlar içəri. Bu adama fərqi yoxdur. İstənilən hər yerdə o qaçır. Hər yerdən qaçır o adam.